Bismillahirrahmanirrahim ve bihî nestaîn in innahû khayrün nâsirin ve muîn. Sallallahu alâ seyyidinâ ve nebiyyinâ Muhammed ve âlihittahirin. Selamun aleykum ve rahmetullah. Əziz dostlar, bizim bugünkü bəhsimizdə xaligiyyətdə olan təvhid barəsində olacaq. Keçən dərsimizdə elhamdülillah xaligiyyət barəsində Allahın fəillərində olan təvhid barəsində eee 3 İslam firqələri arasında olan nəzəriyyələri bəyan etdik və onların izahların, təfsirlərin sizin əzizlərin nəzərinə çatdırdıq. Və məlum oldu ki, feillərdə olan, xavallıqiyyətdə olan təvhiddən məqsəd budur ki, yeganə varlıq, yəni müstəqil olaraq heç bir varlıqdan kömək almadan təsirə məhalikdir. Bu yalnız və yalnız Allah mutaaldır, çünki Allah mutaal neze deyənlər ganiyyum bizzatdır, zat baxımından heç bir şeyə ehtiyacı yoxdur və bütün fiillərində müstəqildir. Bu Allahdan başqa bütün varlıqlar mümkün əl-vücuddur. Öz vücudlarında Allah'a bağlı olduqları kimi, öz fiillərində də, öz təsirlərində də Allah'a bağlıdılar və onlar müstəqil deyillər. Bəs buna əsasən əşərənin də əşərələrinə nəzər qəbul olunmazdır. Onlar təbii səbəbləri inkar edirlər. Biz Qurana müraciət edirik və Qurandan bir neçə ayələri oxuduq. Allah Mütal özü Quranda müəyyən təsirləri təbiətdə olan bəzi şeylərə nisbət verir. Amma bunun da necə deyirlər? mənası bu deyil ki, bunlar öz təsirlərində müstəqillərdirlər. Yəni bunların Allahın öz feillərində olan təvfiqi ilə heç ixtilafu və ziddiyyəti də yoxdur. Elə bu bəyandan ki, o cürəki to xallığiyyətdə olan təvfiq izah olundu, biz eləyə bilərik ki, Quranda olan Bəzi ayələrdəki zahirdə bir-birlərinə ixtilafları var, düzgün gəlmir. Bu bəyandan xaliqiyyətdə olan təvhidin təfsiri əsasında, izahı əsasında bu ayələrin də arasında olan zahirdə olan ziddiyyəti aradan qaldırır. Məsələn biz diqqət edək Quranda Allah Mutaal bəzən e, buludların hərəkətini nisbət verir e, küləyə, bəzən də birbaşa Allah Mutaal bunların hərəkətinin özünə nisbətidir. Diqqət yetirək, Rum surəsi 48-ci ayə. Allah Mütalə buyurur ki: "Allahul lazii yursilur riyaha fatusiru sahaban." Allah Mütal küləkləri göndərir və bu küləklər buludları hərəkətə gətirir. Burada görürsən ki, Quranın zahirində buludları hərəkətə gətirən küləkdir. Amma Allah Mütal Nur surəsinin 43-cü ayəsində belə buyurur: "Əlem tərə anallaha yusirisi sahaban." Siz diqqət etmirsiniz ki, Allah Mutaaldir ki, buludları hərəkətə gətirir. Bir ayədə Allah Mutaal buludların hərəkətini birbaşa özünə nisbət verir, başqa bir ayədə küləyə nisbət verir. Əgər istəsək bu iki ayənin zahirdə olan ziddiyyətini aradan qaldırıb mənası budur ki, biz xaliqiyyətdə olan təvfidi düzgün başa düşək. Bəli, hətta küləklər də ə e, buludları hərəkətə gətirsə, bununma bu təsiri verən Allah mutaldır. Başqa sözlə, Allah heç bir bəzi şeyləri özündən nisbət verir. Yəni Allah mutal bu feillərdə müstəqildir. Heç bir varlığın köməyinə ehtiyacı yoxdur, amma əgər külək bunu hərəkətə gətirirsə, bu Allahın köməyiyləndir. Bəs bunların da təsiri Quran məndiqinə əsasən inkar olunmazdır. Lakin bunlar öz təsirini Allah mutaldan almışdır. Bu bir nümunə. İkinci nümunə Bəqərə surəsindədir, 261-ci ayədir. Allah Mütal bir ayədə, bu ayədə buyurur ki: "Ən bətə səbən sənabil". Bu buğda dənəsidir ki, 7 dənə sümbülü vücuda gətirir. Amma Allah Mütal başqa bir ayədə buyurur ki: "Fə ənbət nābihi". Biz onu vücuda gətiririk. Bir ayədə sümbülün 7 dənə sümbülün vücuda gəlməyində bir başa Buğda dənəsinin təsirini qəbul edir və izah edir, bizə çatdırır, amma burada özünə nisbət verir. Burada da həmin təfsir izah olunur. O yerdəki Allah Mütal özünə nisbət verir. Mənası budur ki, Allah Mütal bu feilində müstəqillidir. Heç birin, heç bir varlığın köməyinə ehtiyacı yoxdur. Lakin buğdadakı bu 7 dənə sümbülü vücuda gətirməyin təsirinə məlüçdür. Buna bu təsiri verən Allah mutaal özüdür. Və xaligiyyətdə olan təvhidin mənası budur. Və bunun kimi çoxlu ayələr var. Bir ayədə Allah mutaal insanlar ölüm vaxtında buyurur ki, bizim göndərdiyimiz mələklər, rusullar insanları öldürürlər. Hətta izaca ahadukum ulumuv təvaffatuhu rusuluna bir insanın ölüm vaxtı gələndə bizim rusullarımız, bizim mələklərimiz onların canlarını alırlar. Amma başqa bir ayədə Allah Mütəal buyurur ki: "Əllahu yatafa'a yatavaffal anfus". Allah Mütəal insanları öldürür. Bir ayədə özünə nisbət verdi, bir ayədə mələklərə. Mələklər bu təsirə məhlikdir, lakin mələklərə bu təsiri verən Allah Mütəal özüdür. Yəni Allahın izni olmadan Məläkələr də heç bir təsirə məhlikdir. Allahın izni olmadan su da heç bir şeyə təsir, heç bir təsirə məhlikdir və bunun kimi başqa varlıqlar. Bəs Quran məntiqi əsasında demək olar ki, bütün varlıqlar, əgər biz görürükcə müəyyən təsirə məhlikdirlərsə, bunlar bu təsiri Allah mütaaldan almışdır. Amma xaliliyyyətdə onların təvhidin mənası budur ki, Allah mühtaal öz işlərində Nizadir öz fiillərində heç bir varlığa ehtiyacı yoxdur. Həmçinin Allah mətlub bu dünyanı idarə etməyində bir sıra ayələrdə buyurur ki, əgər onlardan soruşsanız Allahın əmrini idarə edən kimdir? Onlar hamısı deyirlər Allahdır. Həqiqətən də belədir. Bütün idarə bütün bu dünyanı idarə edən Allahdır. Nizəşi rububiyyətdə olan təvhiddə bu barədə biz danışacağıq. Amma başqa bir ayədə buyurur ki, "Fel mudəbbir olu əmrə." Allahutaala bu alemin idare etməyində mələklərdə necə deyellər məmurdudurlar mələklər və mələklər bu dünyanı yəni, bəzi işlərin idarə edirlər. Bəs mələklərə necə idarə edirlərsə bu təsiri maliç olmasın Allahutaaldan almışdır. Bir ayədə insanın ixtiyarı barəsində peyğəmbərimiz Badr döyüşündəki, orada möcüzə şəkildə 300-cü nəfər olmağına baxmayaraq 1000 nəfərdən çox müşlük qoşuna qələbə çaaldı. Allahutaal orada peyğəmbərə buyurdu ki Və mərəməkdə izrə məktəvə lakinəllahə rəmə. Peyğəmbər orada bir bir ovuz qum dənəsini götürdü, onları tərəf atdı və onun vasitəsi ilə bir möcüzə şəklində onlar qələbə saldıra, yəni peyğəmbər və peyğəmbərin qoşunu qələbə saldıra. Allah burada Quranda xitab edib peyğəmbərə bu ki, və mərəməkdə izrə məktəvə O zaman ki sən bu bir ovuc qum dənəsini müşriklərə tərəf attın, sən o vaxt deyicə sən atdın, sən atmadın. Yəni eyni zamanda ki sən atdın, həmin zamanda sən atmadın. Və lakinəllahu rəma. Bəlkə Allah atdı. Bu sözün mənası nədir? Yəni sən də bu bir ovuc qum dənəsini müşriklər tərəf atmağında Allahın izninə və Allahın necə deyirlər köməyinə ehtiyacım var. Əgər Allahın iradəsi olmasa, Allahın köməyi olmasa, Allah Müteal bu qüdrəti sənə verməsə, sən də bunu edə bilməzsən. Bəs məlum olur ki, tovhid-i xaligiyyətin mənası bu deyil ki, təbiətdə olan bu səbəbləri biz inkar edək, necə ki əşəirələr inkar etmişdi. Başbura qədər alhamdullah xaligiyyətdə olan təvhidin mənası biz üçün məlum oldu və həmçinin həm, həm əşəərilərin, həm də e, mütəzəlilərin nəzərlərinin batil olması məlum oldu. Əlbəttə bu barədə və bunların nəzərin batil olması barəsində biz ədil bəhsində Allahutaalın ədalət sifəti barəsində danışanda geniş məlumat verəcəyik. Hal-hazırda bizim bəhsimiz xaligiyyətdə olan təvhid barəsindədir. Amma təbii ki, bu məsələ mətrəh olanda, bu məsələ irəli gələndə bəzi şübhələr zehnə gəlir. O şübhələrdən biri budur ki, əgər biz qəbul etsək ki, alamda olan bütün şeylərin hamısının xaliqi tək olan Allah mütəalidir və Allahın xaligiyyəti bütün varlıqlarda biz qəbul etsək Biz bu alamda təbişi bəzi zehnimizə, bəzi gördüyümüz təbiiyyətdə gördüyümüz şərh hadisələr var, şər varlıqlar vardı. Biz onu necə həzm edə bilərik? Allah Mütəalıçı varlıq baxımından ən kamil bir varlıqdır. Bundan ki şər iş baş verə bilməz. Əgər desək ki, bütün varlıqların hamısının xaliqi Allah Mütəalıdır, bu şər olan şeylərin də xaliqi Allah olsun. Bu baxımdan da necə deyirlər? Allaha şerrini biz nisbətə vermiş oluruq. Bu məsələni və bu iş qal və iradı e, bəzi məcusilər hətta bunlara e, iki allahlıq da demək olar, sənəviyyə deyirlər. Sənəviyyə həmin sani sözündəndir, ikilik iki deməkdir, iki allahlıq deməkdir. Məcusilər və iki allahçılar nəzəri budur ki, bu aləmdə həm xeyr vardı, həm şər vardı. Xeyrin Allahı tanıdığımız Allahdır. Xeyrin xaliki Allah Mutaalidir. Amma şerrin xaliki Allah Mutaalı ola bilməz. Şerrin xaliki gərək başqa bir şey olsun. Elə bu baxımdan 2 dənə necə deyirlər, varlığı qəbul edirlər ki, bir varlıq Allah Mutaalidir ki, ancaq xeyir şeyləri bu dünyada yaradır. Eee, bir varlıq şərri yaradır. Bunlar Nige deyənlər həqiqətdə təvhiddən xaric olurlar. Xaligiyyyətdə olan təvhidin mənası budur ki, aləmdə olan bütün şeylərin yeganə yaradıcısı və müstəqil olan yaradıcı ancaq-anca bir varlıqdır, o da Allah Mütalidir. Amma bunların fikrincə yox, iki dənə xaligimiz vardır. Bir xaliq var, xeyri yaradır, xeyir işləri yaradır, xeyir varlıqlar yaradır. Bir xaliq də var, nə uzi billa, nə uzi billa, şərrlə olan şeyləri yaradır. Bu böyük bir iraddır, böyük bir işqaldır, gərək bu cavablandırılsın. Və bizim bura qədər bəhs etdiyimizə şəhliqi 7 olan təvhiddə heç irad və işqal yoxdur. Lakin bu gərək necidir şubhatu şər deyirlər də, de? şər şubhası. Gərək bu cavablandırılsın. Mən xülasə olaraq burada iki cavaba işarə edirəm. Yenə bunun təfsilatın geniş forması Allahın ədalət bəhsində mətraf olunacaq. Əvvəl budur ki, əlbəttə bu deyilən sözlə öz sözüm deyil. Bu cavablar öz cavabım deyil, bizim alimlərimiz öz kitablarında qeyd ediblər. Mən də bazardığım şəkildə siz əzizlərin nəzərinə çatdırıram. Birinci cavab budur ki, ümumiyyətlə şər deyilən şey xaricdə vücudu yoxdur. Varlığı yoxdur. Bəlkə buyururlar ki, əşşərrü əmrun qiyasiyün. Şər müqayisədən ələ gələn bir izə deyirlər, məfhumdur. Va diqqət yetirin. Əgər şərr olan şeylərə mən bir də nümunə vururam. Məsələn, e, ilan şərrdir, insana çalır, əziyyət eləyir, bəzən insanları öldürür. Və bu kimi sel gəlir, zəlzələ olur və bu kimi şeyləri adətən e, şerrə bu kimi şeyləri misal vururlar. Amma diqqət yetirə, bunlar nə vaxt şər hesab olunur? Əgər fərz edək ki, ilan da bir maucud kimi xalq olunub, Allah mutal onu yaradı və insanlara, hətta digər başqa bir heyvanlara da heç bir zərəri yoxdur. Özü üçün yaşayır əjər zərəri olmasa, onlardan müəyyən varlıqlar zərər görməsə, onların vücudu baxımından, varlıq baxımından onlara biz şər deyərik, onlara biz pis deyərik. Təbii ki, yox. Biz nə vaxt onları şər kimi qəbul edirik, ona pis gözlə baxırıq, onu ziyan verən varlıq kimi tanıyırıq o sürətdəki onun insanlara, digər varlıqlara zərərə toxunur. Bəs məlum olur ki, bu müqayisə olmadan onun müəyyən necə deyirlər, zərəri insanlara toxunmasa, o özü özlüyündə necə digər məxluqat kimi, digər heyvanlar kimi e, xeyirli bir mövcuddur. Xeyirli bir varlıqdır. Onun heç bir necə deyirlər, digər mövcudatlardan fərqi yoxdur. Bəs məlum olur ki, bu şər məfhumu müqayisədən əla gəlir. Necə müqayisə edirik? Müqayisə edirik bu varlığın mənə bir zərəri toxundu, mənim necə deyirlər, həyatıma son qoydu, digər insanların həyatına son qoydu. Bəs bu zərərli varlıqdır, bəs şərdir. Yox, belə deyil. Bu özü özlüyündə, yəni bunun başqa varlıqlara ziyanın qoyışanara, zərərin qoyışanara bu varlıq özü özlüyündə xeyirdir. Allah məhəbbətinin xeyir olduğu üçün yaratmışdır. Allahın bazı varlıqlara zərər yetirdiyi üçün ona biz şər adı veririk. Bu bir cavabdır və bu cavabı qəbul edən böyük alimlər də vardır. Mən bir ibarəni e, burdaçı qeyd olunub Həkim Müsebbizvari özünün e, müxtəlif kitablarında, o cümlədən Şərhi Mənzuba kitabında bunu bu nəzəriyyəni qəbul edir və buyurur ki kullu vücudin və ləv kanə imkaniyən xeyrün bizate və xeyrün bi müqayəsətə ilə qeyrə hər bir varlıq hətta mümkün olan varlıqların hamısı özü özlüyündə yəni onun zatına baxanda onu başqa varlığına müqayisə etmədən özü özlüyündə xeyirdir və həmçinin başqa varlıqlara nisbətdə də xeyirdir. Yəni əgər o, həmin varlığın başqa varlıqlara müəyyən bir xeyri, faydası keçirsə, bu baxımdan da xeyirlidir. Və lakin bu müqayisə özü 2 qismdir. Bəzən bu müqayisə öz səbəbinə, illətinə nisbətdir. Və inna kulla məlulun mülaiimun li illati il muktaziyati iyyahu. Hər bir məlul öz illətinə nisbətdə nədir? Uyğundur ondan və bu iqtiza eləcə onu yaratsın. Bu mühümdür. Və sanihi məqayesətu ilama fi arzı mimma yentafi bi. Bəzi varlıqlarda var bunun vasitəsilə onla mənfəət götürür. Yəni ondan xeyir görür. Bu baxımdan da nədir? Xeyirlidir. Lakin bu müqayesə özü iki cürədir. Başqalarına bəzən zərər yetirir. Bəzi başqalarına zərər yetikəndə ona biz şər adını veririk. Əlbəttə ikinci bir cavab da vardır. O da budur ki, şər bunu Əflatun, filosof böyük filosof öz zamanında deyib ondan sonra İslam alimlərindən də bəziləri bu nəzəriyyəni qəbul edib ümumiyyətlə şər xaricdə vücudu yoxdur. Əvvəlki nəzərlərinə deyəndə xeyr, şər o var idi, lakin müqayisədən ələ gəlirdi, amma ikinci nəzəriyyə əsasən əslən şərrin xaricdə heç bir vücudu yoxdur. Biz ölümə şər deyirik, çünki həyata son qoyur və bu kimi şeylər Bura qədər bizim bəsimiz tamam oldu. İnşallah gələn dərslərdə bunun davamını siz əzizlərin nəzərinə çatdırarıq. Və salamun alaykum və rahmetullah və bərəkatu.